Gənclər və idman idarələrinin rəhbərləri üçün gənclər və idman idarələrinin fəaliyyətinin təkmilləşdirilməsi mövzusunda seminar keçirilib. Tədbirdən öncə Nazir Azad Rəhimov cəbhəyanın regionların idarə rəislərinə, yaralılara və şəhid ailələrinə lazım olan dəstəyin göstərilməsi üçün onların rayonlara qayıtmasını daha məqsədə uyğun hesab edib. O qeyd edib ki, bununla bağlı idarələrin fəaliyyətində hər hansı çatışmazlıq yaranarsa, bu barədə dərhal nazirliyə müraciət etsinlər. Cəbhə bölgəsində onlarla görüşəsiniz və baxın, nə kömək lazımdır, nə sizin özünüzün imkanı yoxdursa, amma düşünürsünüz ki, nəsə bir onlara, ailələrə kömək etmək lazımdır, müraciət edin. Məsələn, xahiş edirəm də bütün o xahişləri, o sualları hamısı toplayın. Nazir tərəfindən biz də kömək eləməyə hazırıq. Azad Rəhimov son günlər cəbhə bölgəsindəki vəziyyətdən də danışıb. Sonra nazir və nazir müavinləri idarə rəislərinin suallarını cavablandırıblar. Son 5 il ərzində gənclər sayəsində fəaliyyətimiz Azərbaycan Gəncliyi 2011-2015-ci illərdə dövlət proqramı əsasında aparılmışdır. Proqram çərçivəsində 670-dən çox tədbir həyata keçirilmişdir. Onlardan 550-dən artıq Respublika daxili, 121 isə beynəlxalq tədbir olmuşdur. Bu rəqəmlər yalnız Gənclər və İdman Nazirliyi tərəfindən həyata keçirilmiş tədbirləri əks edir. Şəhər və rayon Gənclər və İdman İdarələrinin tərəfindən proqramın icrası ilə əlaqədar 12.000-dən artıq tədbir və layihə həyata keçirilmişdir. Bugün bizim əsas vəzifəmiz ilk növbədə əqidəli, fizikli sağlam vətənpərvər vətəndaşlar tərbiyə etməkdir. Biz Azərbaycançılıq məfkurəsində dərk edən ölkənin siyasi, iqtisadi, el, mədəni, idman həyatında, beynəlxalq aləmdə tanıtılmasında yaxından və faal iştirak edən gənclərin formalaşdırılması üçün geniş spektrdə iş aparırıq. Qeyd edək ki, 2 günlük seminarın keçirilməsində məqsəd rayon və şəhər gənclər və idman idarələrinin fəaliyyətinin səmərəliliyini artırmaq, idarə rəhbərlərinin gənclərlə iş sahəsində bilik və bacarıqlarını inkişaf etdirmək, 2015-2025-ci illərdə Azərbaycan gənclərinin inkişaf strategiyasının yerlərdə effektiv icrasını təmin etməkdir. Jalə Bayramlı, Elgün Vidadoğlu, Cəlil Rəcəbli, Səs TV.